Gözəl günlərdən birini yaşayasınız inşallah. Bəd nəzərdən uzaq olasınız. Pis insanların niyyətindən uzaq olasınız. Gözəl insanlar rastınıza çıxsın. Səhər-səhər işə gedəndə murdar xislətli adamlardan Allah hamımızı uzaq eləsin. Paxıllardan. Ha, insanların necə deyirlər, o gözəl günlərini paylaşa bilməyənlər, paxıllar, içi dolu qurtlar, parazitlər bəzilər də pisliyi eləmək istəyirlər insanlar. Oturlar fikirləşirlər bütün gün kim necə işini vururum, kimə necə pər vururum. İnşallah Allah onları o qədər xoşbəxt eləsin ki, başları öz xoşbəxtliyinə qarışsın. Şaya yayım kimisi haqqında. Baxırlar, görürlər, kimsə qabağa gedir, oturlar fikirləşirlər. Oturaq bunu gözdən salmaq üçün. Allah belanızı versin səhər səhər. Ay Elgiz, bu nə başlanırız? Başınız özünüzə qarışsın elə. Gözəl insanlar, əməli salih insanlara eşq olsun.